Gözəl xanəndəmiz Zeynal qardaş. Tarzım, gözəl tarzım Elman qardaş. Bu Batılı rayonunun dəst bizə. Ya bura mənzərə işə, bu da nə qədər görürsünüz. Elman bilir də harada qalır, panorama işə. Ha, bura mənim doğulduğum evdir. Ha, burada bu evdə doğulmuşam. Oyun olsun ki bura keçsin, qurulsun, toya gələr inşallah. İnşallah, inşallah. İnşallah. Ha!
Sağ ol, sənətkar. Sağ ol. Gözəl sənətkarlar.